Ata və ana uşağın tərbiyəsində eyni metodu seçmirlər, eyni üslubu seçmirlər. Ana bir şey deyir, ata bir şey deyir. İstər bu təhsilində olsun, qidasında olsun, geyimində olsun, o uşağını oynamaq məsələlərində, yuxu mövzularında, bu gündəlik rejimində ana bir cür plan əsasında işləyir, ata bir cür. Bu üslublar fərqli olduğuna görə ailədə bir çox hallarda biz də görürsünüz ki, söz-söhbətlər düşür. Məsələn, ana deyir ki, uşaq tez yatsın, ata deyir ki, uşaq gec yatsın. Ana uşağı gec yatdığına görə danlayır, ata isə onu müdafiə edir. Aydındır ki, belə bir şəraitdə uşaq çaşqınlıqda qalacaq. Və bunda müəyyən bir rejimə, müəyyən bir qayda qanuna, nizama adət etmək bunda yaranmayacaq. Uşaq, övlad o zaman bir qaydaya, bir sistemə tabi olur və ona adət edir. O, müntəzəm olaraq bunun həyatında əks olunsun. Müntəzəm olaraq bir rejim, gündəlik plan əsasında uşaq hərəkət eləsin. Bir müddətdən sonra bu artıq təbii olaraq uşaq başlayacaq bunu icra eləmək. Ancaq bu ixtilafları görəndə uşaq daha çox hansı ona sərf edirsə, başlayacaq onu ilə getməyə. Və nəticədə manipulyasiya edən bir uşaq yaranacaq. Manipulyasiya edən uşaq nədir? Övlad gec yatmaq istəyir. Təbii ki, oynamaq istəyir, sabah dərsə getmək istəmir. Buna görə istəyir, gecə saat 2-3-ə qədər oynasın, televizora baxsın, kompüter, internet arxasında keçirsin və ilaxır. O zaman bu özünü çalışacaq, ata əgər bunun tərəfini saxlayırsa, bu atanın çalışacaq tərəfinə keçsin və atadan ananın əleyhini çalışacaq istifadə eləsin. Və yaxud da əksinə, anadan atanın əleyhinə çalışacaq istifadə eləsin. Ata bəzi qadağalar qoyub uşağın faydasına, tərbiyəsinə görə, ancaq anası o qadağalara elə də əhəmiyyətli yanaşmır. Ona görə ananın yanına gedəcək ata imkan vermir, hətta bəzən ananın yanına gedib yalandan ağlamaq halları da ola bilər ki, ananı qaldırsın atanın əleyhinə. Uşaq bunu düşünmədən, heç özü də bunun fərqinə varmadan icra edir. Ancaq bu artıq o uşağın indidən valideynləri ilə öz xeyrini manipulyasiya etməyindən xəbər verir. Ona görə valideynlər əgər hər ikisi əvvəlcədən danışsınlar öz arasında bir aralarında bir plan cızsınlar, gündəlik rejimini öz aralarında müəyyənləşdirsinlər. Əgər ixtilafları olsa bir psixoloqa müraciət edə bilərlər. Uşaq tərbiyəsi ilə məşğul olan bir şəxsə, mütəxəssisə müraciət edib. Xülasə bir eyni qayda əsasında ikisi də eyni sözü desə, onda uşaq artıq manipulyasiya da edə bilməyəcək və bunun gündəlik rejimi müəyyən olur. Bu çox mühümdür. Bir çox hallarda da bu problemlərlə valideynlər qarşılaşır.